fikirləşməmişik uşaqlar. Mən əvvəlcədən deməyi düşünürəm. Sağ-salamat doğulsun, qoyarıq da dara dənizirsin. Sevgi və nifrət, həyat eşqi və müharibə, ümidlər və qurbanlar, ölüm və ölümsüzlük. 44 günlük vətən müharibəsində bütün bunları bir film kimi yaşadıq. Təkcə yaşamadıq. Onları həm tarixin, həm də kinonun yaddaşına həkk etdik. Son günlərdə 44 günlük vətən müharibəsindən bəhs edən filmlərin sayı daha da artıb. Ərsəyə gələn ekran işlərindən biri də Göz Bəbəyin filmidir. Real hadisələrə əsaslanan Göz Bəbəyin filmində bir çox qəhrəmanlarımızın obrazı yer alıb. Filmin kadr arxası məqamları da ən az filmin özü qədər maraqlıdır. Döyüşdən sağ qalmış bir əskər var, orada Qurban adlı, içəri daxil olur və mənim əlimdə həmin əskərlərimizin hərbi biletləri. Qarşımdakı döyüşçü dünən öz yoldaşlarından biri idi, amma indi tək tənha qalıb və mən ona bir şeylər təklif eləməliyəm. Fəridə zəhm vursun. Orada mən çox pis hiss keçirdim. Yəni o elə bir hissdi ki, mən onu bilmirəm necə izah edeyim. Sözlər düğünlənir, qırıq-qırıq. O boyda döyüş görmüş Şuşa qəhrəmanı bir zabit bu an susub qalmış. Və o anda mən o səhnəni çox ağır yaşadım. Vətənin igid övladları 44 gün ərzində dünyaya səs salaraq bütün gücünü göstərdi. O güc ki, 30 ilin kinini, nifrətini, niskilini, ağrı acısını vulkana çevirib, 44 gündə püskürdü və bu vulkandan çıxan od alov düşməni yandırdı. Elə filmdə də bütün bunları görmək mümkündür. Zəfər qazanmış Azərbaycanın möhtəşəm zabitin obrazını oynayırdım mən. Yəni, elə bir zabit ki, bu həm duyğusallı, həm soyuqqanlı olmalıdır. O, bilirsiniz, əsl Azərbaycan zabitinin bir kişilik forması. Bizim bu filmimizi bilirsiniz kimlər daha çox maraqlanır. O insanlar ki, onlar əsl vətənpərvərdir. Demək ki, Göz Bəbəyin filmi insanların içərisindəki o vətənpərvərlik eşqini daha da alovlandırır. 44 gün Azərbaycan, o cümlədən dünya tarixinə qızıl rəqəmlərlə yazılan şanlı zəfərimizin ömrüdür. Nə qədər ki, vətənini göz bəbəyi kimi qoruyan övladları var, bu vətən var olacaq.